köməkli ilə. Allahdan da arzum odur ki, Allah sizin üstünüzdə yar olsun. Sağ olun. Xidmət edirəm Azərbaycan xalqına. Nə yatmışsan, qoca vulkan? Səninliyəm. Ayağa dur. Azərbaycan. Səninliyəm. Səndən qeyri biz hər şeyi bölə bildik. Səndən qeyri biz hamımız ölə bildik. Nər oldu nər? Səninliyəm. Hanı sənin silah tutan, kösöy tutan, külü tutan, qurda oğul oğulların, qara çoban, savur qazan, dəli domrul oğulların. Ayağa dur, ana vətən. Ayağa dur, sil gözünü ona vətən. Sərhəddinə bir yaxşı bax. Sərhəddinin kəməndinə bir yaxşı bax. Ölümünlə qalımını ayır delə. Dur içində qorxağı qov. Dur özünü bozqur delə. Elim günüm səninliyəm. Varım yoxum səninliyəm. Şirin yuxum səninliyəm. Yıxın məni söz atından, atın məni tank altına, əzin məni, hıncım hıncım kəsbirəyər, söz hıncım. Didim məni, didim, didim, atın məni tank altına, qundaqdakı bir körpəni xilas edim, neçə səni, neçə məni xilas edim. Səninliyəm ey yaradan, səninliyəm. Mahvolmadı Azərbaycan. Allah qoysa qələbə bizimdir. Yaşasın Sudan. Yaşasın.